Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Cavadxan qəsəbəsində, yəni avtozavodda 4 sot torpaqda əla və keyfiyyətli təmir olunmuş koridor proyektli bir böyük salı, bir böyük otaq, bir kiçik otaq olan, bax qarşıda gördüyünüz belə bir həyət ev satılır. Hal-hazırda mən bağçasında yerləşirəm. İndi siz evin üst hissəsinə fikir verin, yəni materialı keyfiyyətli materialdır. İndi sizə bağçasını göstərim. Yəni gördüyünüz kimi 4 tərəfdən kubiklər hörülüb. Bağçasında 6 ədəd ağac növü var. İşıq və qaz sərxaçları qoyulub. İstilik sistemi deməli gördüyünüz kimi 2 minutqadır. Darvazasını görmək mümkündür. Bax, hal-hazırda yenidən mən sizə bağçasını göstərirəm. İndi evə daxil oluram. Dediyim kimi bir böyük salı, bir kiçik otaq, bir böyük otaq olan, bax belə bir həyət ev satılır. Kürsülü olmağını görürsünüz. 2 qatdır. İndi evə daxil oluram. Onu da qeyd edim ki, bax gördüyünüz kimi indi siz görərsiniz özünüzdən. Həqiqətən çox əla və keyfiyyətli, bir də ki insaflı təmir olunub. Deməli hal-hazırda koridorunda yerləşirəm. Koridorun uzunluğu 6, eni isə 2 metrdir. Hamamı 2-nin 3-ədir. 2 tonluq su bakı var. Bax hamamını mən sizə göstərirəm. Gördüyünüz kimi həqiqətən təmirlidir. Ümumiyyətlə evin özü təmirlidir. Bu həyət evinin insə mətbəxinə keçirəm. Mətbəxin ölçüsü 4-ün 5-ədir. Qarşıda gördüyünüz divan, bir də ki bax stollar, bir də bax bu gördüyünüz mətbəx mebeli evdə qalır. Başqa əşyalar qalmır. Bax polların deməli splaşnoy taxtadır, yəni başqa material deyil. İndi mən sizə deməli təmirini göstərirəm. İndi isə zalına keçirəm. Zalın uzunluğu 6, eni isə 4 metrdir. Sənədi ilkin sənəddir, arxiv var. Bildiyiniz kimi hal-hazırda ilkin sənəd ilə ancaq deməli etibarnamə yolu ilə satılır. Bax bura deməli mən sizə yenidən göstərirəm. Zalıdır. Zalın uzunluğu 6, eni isə 4 metrdir. Təmirini yenidən görmək mümkündür. Gördüyünüz kimi polda səs yoxdur. İndi isə kiçik otağa keçirəm. Kiçik otağın ölçüsü 3-ün 4-ədir. Dediyim kimi 2 qat kubiklər hörülüb. Deməli bu həyət evin Komandirin küçəsi ilə gəldikdə Leyla marketin yaxud Al marketin yanına sola döndükdən sonra gəlmək mümkündür. Bax həmin o asfalt yoldan, yəni 38 gedən yoldan bax bu həyət evinə qədər olan məsafə mənim fikrimcə hardasa 400-500 metr ola bilsin. Plus minus ola bilər. Yəni bax təxminən bu məsafədir. Qiyməti 64.000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən təkrar edirəm. Gəncə şəhərindən Cavadxan qəsəbəsində, yəni avtozavodda 4 sot torpaqda koridor proyektli bir böyük salı, bir kiçik otağı, bir böyük otağı olan, bax deməli mətbəxində olan əşyalar, hansı əşyalar qalmağını sizə dedim. Bax belə bir həyət evi satılır. Sənədi ilkin sənəddir. Etibarnamə yolu ilə satılır. Qiyməti 64.000 manatdır. Qiymətində mən bildiyimə görə razılaşma olmalıdır. Sizlərə uğurlar.